Kaşesinize maşin kola. Kaşesi olmaz. Kaşesi top kola. Bir kaka kaşesi olarak. No panik. Salam əziz dostlar, bugün sizə sosial eksperiment, insanların reaksiyasını çəkmək istədik və çəkdik. Bu da bizim alətlər, qırxan, çəkil və bizə kömək edən ən böyük səs dəstəyimiz olan mismar. Üçü birində, inşallah siz bəyənərsiniz kanala abunə olmağı, like eləməyi, yorum yazmağı unutmayın. İnstagramdan bizi izləmək istəyirsiniz, aşağıdan çıxan İnstagramdan, bax biri buradan, biri buradan, biri də buradan, izləyə bilərsiniz. Biri də buradan, biri də arxadan çıxacaq, o da sonra özümüz baxarız. No panik! Bayağıdan mismar əlimdə qaldı. Çəkic yoxdur. Üstündə çəkic olar artıq. Sizdə var? Məndə var. Bir dənə zəhmət olmasa deyirəm də mənə. Sağ olun. O bayağıdan əlimdə qaldı. Bilmirəm neyniyəm bunu. Yo, elə çəkic mismar var idi. Dedim bir çəkic də olsun. Çox sağ olun. Sağ ol. Bir de ne azab üstünde çeşit gezdirirsen? Ne düşmez lazım ola diye. Ha, belə xeyriyyəsi kimi? Bəli, bəli. Hal aldı bırak, hal aldı. Başka ne var üstünde? Üstü hazırsan. Hı hı, bir tane zahmet. Sen sakalını da. No panik. Çox sağ oldu. Tamamı qaytarırsan da, lazım değil mi? Hə? Yani birdən başqa bir lazım olur. Qaytarım. Sağ ol, bura. Çox sağ ol. No panik. Mənim sözünü kəsirəm, üzr istəyirəm. Bəlkə üstünüzə maşin kola, yəni üzümü tutmalı, yəni burasını. Şəkil çəkirəm. Səndə yoxdur. O, şəkil çəkirəm, maşin kola neyəsən? Yəni, və saqqalım dəyəm burasını üzərdim. Belə maşin kola istəyirsiniz, yoxsa? Hə, bilən zəhmət olmaq olaraq. Siziz kömək eləyim mən. Qalqəm yoxdur. Gəldim, arka burada. Hə, burası sıntılıdır məsələn, üstündədir. Üstünüzdəki kərtəsi nə idi? 8 olmaz. Ondan da hangi yüzdü desən? Bir qaqaçlı olaraq. Ayıb olar. Var. Oy. Belə yaxşısa. Əlimdən mismar var idi, çünki məsələ əlimdə qalmışdı. Yani, bir yerə vurmaq istəyirəm. Ağzıma gələn iş istəyirsən. Sən də maşin qal, mən də çəkəyim. Bayaqdan sonra nə istəyəcəyəm, çox maraqlıdır. Bayaqdan özümüz danışırıq, belə hər cür adam var. Özümüz maşallah. Siz də öyün. Qaqaş üstündə... Belə adamlara görə mən gəzdirirəm. Qaqaş bəşə top da var. Top da. Ağzından iyi gəlir. İstəyirəm top da. Məzəl hər şey. Top da. O sənin baxıcı da duyur. Yox, saqqız yox, topçda olsun. Ağızda ərisin yoxa çıxsın da. Sən baxıcı döyürsən.
Yani var ya, ona göre değil. Hemen geleceğe gör. Yani çok var. Allah'ım, yenilir bu. Ondan sonra kaytararsan ben 8 dakika kadar. Şimdi elinde boş kalmasın, ona göre. Meşgul ol, biraz meşgul. Öyle şu lan, ötemez bura uğradın. Yok kardeş, çekişten hoşum geldi, hadi. Burası yaşlı rekti, ona göre. Ben yaşlı bir bakarım. Evde hoşum gelmedi, bayrağı güzel. Başka ne lazım, değil mi? Yok ya burası, sağlığımız. No panic. Adın ne sen? Adım? Adım Ferdi, bedenimde bıy Ferdi derler. Bıy ne demek ki? Bıy ne? Instagram adım yani, legend gibi. Haa, ne yapıyorsun? Benim de adım İsmail'dir. Hadi inşallah. Tanış olsun, nömle götürün nömle. WhatsApp'ta da tanış olmadım. WhatsApp'ta zaten konuşacağız. Dinem nömre de atlayın. Instagram işler işte ha. Dinem de atlayın. Kanka sen özün beni harada kalsan kanka. Uyuyor. No panic. No. Sakalımız var, bir tanesi. Kaç 5 yıl üstünde Üzgürkan var, Yamaşinka. He? Üzgürkan, Yamaşinka. Üzgürkan ne cazı sizinle? Üzgürkan, sizde var? Var, var. No, panik! Sakalımız var, bir tane. Bir tane kilo göndersen gel. Aşağı altından bir tane gözüme. Bir tane bak, bir tane bırak. No, panik! Yaxşıdır. Yaxşı, yaxşı. Sağ ol. Sağ ol. Buyur, çox sağ ol. No panic. Kardeş üstünde 140 han olmaz. Sizde var. Sakalım çoktu, onu düzeltmek istedim, şekil çekirəm diye. Şekil de pis düşür. He, çok sağ ol. Kömek eləyə bilərsiniz. Bir daha zahmet olmasa kömek eləyim de, güzeldim.